Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı bir neçə istiqamətdə Rusiya ordusunun hücumunun dəf edildiyini bildirib. Məlumata əsasən, ötən gün ərzində Ukrayna ərazisində 28 hava zərbəsi endirilib. Rusiya Müdafiə Nazirliyi də döyüşlərlə bağlı məlumat paylaşıb. Bildirilib ki, 4 istiqamətdə Ukrayna ordusunun hücumu dəf edilib. Kupiyansk istiqamətində Ukrayna ordusu 25-dən çox canlı qüvvə itirib. Rusiya BMT-də Ukraynanın çirkli bomba hazırlanması məsələsini qaldırmaq niyyətindədir. Bu barədə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov açıqlama verib. Onun sözlərinə görə Rusiya bu məsələni beynəlxalq strukturlarda qaldırmaq üçün lazımi addımlar atıb. Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba isə Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin baş direktoru Rafael Grossi ilə telefon danışığı olub və təşkilatın müfəttişlərini həmin bombanın istehsal oluna biləcəyi iddia edilən məsələlərə baxış keçirməyə dəvət edib. Kulebanın sözlərinə görə Qrossi artıq belə bir missiyaya razılıq verib.